Salam kanalımızın hörmətli izləyiciləri. Bu günləri işimizin aşağı hissənin yekununu sizlərlə tanış edirəm. Tam aşağı hissəni təhvil verdik. Baxın. Və videonun arasında bir söz deyim ki, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Like eləyin. Və kanalımızın izlenmesi artsın ve biz de həvəslə sizlere video çekip paylaşaq. Gördüğünüz gibi Şəmid damımız artık demək olar ki bitir ve yuxarı hissədə gördüğünüz köhnə Şəmid ki var. İnşallah ki bunları da dəyişəcəyik bir həftə sonra. Aşağıdakı kiremitler tamamlandı sərgiyle. Onu deyim ki, ama çok vaxt aparan işdir. Her ustanın bacaracağı işdir. Belə, yəni özümüzü tərifləmək kimi çıxmasın. Cəmi ustalar arasında deyirəm bu söhbəti. Yəni, əl sərgisi, səbri olmayan adam və yaxud əl sərgisi varsa, səbri yoxdursa, bu insan bu işi görə bilməz. Tək burada sərgə söhbəti getmir. Kiremit hamısı bir-bir işlənilən bir dam örtüyüdü. Burada gələk birinci növbədə səbrin, ikinci növbədə əl səliqən olmalıdır. Və üçüncü növbədə həm üçüncü növbədə deyirəm, həm də birinci növbədə bəlkə deyirəm ki, başı işlətməlisən bu dam örtüyünü yığar. Düz yerlərdə yığmaq rahatdır. Məsəl üçün, buranı yığmaq asandır. Ama kalkıp düşmek, bacanın bu hissesini kalkıp diğer hissesinden düşmek çok gəliz işdir. Yani her adam Şəmid vura bilmez. Ustalıq da çətin işlerde bilinir. Gördüğünüz kimi. Təmir demərəm buna, mən əslində işi təmiz sökürük. Gördüyünüz kimi də göstər bu şələrə əvvəzə sahib. Sökürük təzdən. Noldan inşallah şey yerim. Bu günlərə əsasız sürətlər yetirilir. Şimdi onu sizə kirəmiti vurulma qaydasını göstərim. Allah hər kəsə gözəl arzularına, istəklərinə uyğun, ne bileyim, maşınlar, ne bileyim, hayatta bütün arzularını nesip eləsin. İnşallah ki, birinci növbədə can sağlığı, ikinci növbədə də qalan işler. Belə, mən hal-hazırda özümüz gördüyümüz işi bəyənirəm. Yəqin ki, siz də bəyənərsiniz. Bir işi ki, ustanın özü bəyənmədisə deməli o işdə sərgə səhman yoxdur. İş gələk ustanın özünə ləzzət edir. Bir işdən həzz almadınsa, sən onda o işdə çox yorularsan. Gözəl çıxdı. Yenə deyirəm, sərgəli. Həyətin peysaj dizaynı da çox gözəldir. Gördüyünüz kimi çox səliqəli. Demək olar ki, heç bilinmir ki, bu həyətdə usta işləyib. Yəni, sağ olsun, elə işçilər də, ustalar da bir balaca yerə bir şey düşən kimi sırası təmizlənir və səliqəli saxlanır. Maraqlı bitkilər də var. Gözəl dizayndır. Kimin nə sualı varsa, nə ilə bağlı olursa olsun problem yoxdur, fərq eləmir.
yazıb WhatsApp'da, yorumlarda, Instagram səhifəmizdə, Dam Ustası Briqadası yazaraq Instagram səhifəmizə daxil ola bilərsiniz. Yazıb suallarını verə bilər. Fərq yoxdur, şərt o deyil ki, işini biz görək. Əsas odur ki, bu da evimizin yan tərəfi. Bu da işimizin arxa tərəfi. Burada gördüyümüz kimi fərqli fiqurlar çoxdur. Turbalarımızı da astıq. Bütün kanyoklar vuruldu. İnşallah ki, yenə göstərdiyim kimi bu hissənin damı da bir həftə sonra dəyişiləcək. Ta ki, karnizləri gördüyünüz kimi bunların öz rəngindədir. Arxanı, aşağını isə qara eləmişik, nabalçanı qara eləmişik. Hər biri öz qaydasını salınacaq inşallah. Belə. Kimin kirəmit haqqında, çirəpis haqqında, tigola haqqında, bütün dam örtüklərinə aid nə suallar varsa buyurub çəkilmədən verə bilər. Bu da evin digər yan tərəfidir. Köhnə videolarımızda görmüşdünüz yəqin ki. Bu hissə ki var, həmin hissəni betonlamışlar düz axıra kimi. Amma əslində bu belə olmalıdır. Bu aranda 5 santı, 6 santı kəsməlisən ki, zibil orada yığılıb qalmaz. Belə hörmətli izləyicilərimiz. Kimin dam haqqında, dam barəsində nə sualı yenə dediyim kimi varsa çəkinmədən verə bilər, məlumat ala bilər, fikirlərini, rəylərini bildirə bilər. Bu da işimizin digər tərəfdən, digər rakusdan görüntüsü. Yenə də deyirəm, evin tikişi çoxdan tikilsə də, amma peysajı çox gözəldir. Çox gözəl. Səliqəli peysaj dizaynı var. Sağ olun, salamat qalın, gələn görüşlərə dək.